Münixdə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin və Xorvatiya Respublikasının prezidenti Kalenda Qrabar İktareviçin görüşü olub. Görüşdə Xorvatiya prezidenti Kalenda Qrabar İktareviç Azərbaycanın rəsmi səfərini məmnunluq hissi ilə xatırladı. Keçirilən görüşlərdə səmərəli fikir mübadiləsinə aparıldığını vurğuladı. Səfər çərçivəsində keçirilən Azərbaycan-Xorvatiya biznes forumunun ölkələrimiz arasında əlaqələrin genişləndirilməsi işinə xidmət etdiyini deyən Xorvatiya prezidenti hökumətlər arası komissiyanın iqtisadi əməkdaşlığımızı daha da genişləndirəcəyini diqqətə çatdırdı. Xorvatiyanın enerji sahəsi ilə yanaşı qeyri neft sektoru, o cümlədən informasiya texnologiyaları, gəmi qayırma, kənd təsərrüfatı, nəqliyyat, infrastruktur və digər sahələrdə də Azərbaycanla əməkdaşlıqda maraqlı olduğunu deyən Kalenda Qrabar Kitareviç ölkəsinin həyata keçirdiyi enerji layihələrində Azərbaycanla əməkdaşlığa maraq göstərdiyini vurğuladı. Kalenda Qrabar Kitareviç prezident Əliyevin Avropa İttifaqına səfərinin uğurla keçdiyini bildirdi. Azərbaycanın Avropa İttifaqı ilə yeni sənəd üzərində işlədiyini dedi. Bu prosesin Avropa İttifaqı ilə Azərbaycan arasındakı əlaqələrin daha da inkişafına xidmət edəcəyini bildirdi. Xorvatiya prezidenti dövlətimizin başçısını ölkəsinə səfərə dəvət etdi. Prezident Ilham Əliyev Azərbaycan-Xorvatiya əlaqələrinin müxtəlif sahələrdə uğurla inkişaf etdiyini bildirdi. Dövlətimizin başçısı hökumətlərarası komissiyanın öz işini praktik məsələlər üzərində cəmləşdirilməsinin vacibliyini vurğuladı. Avropanın enerji təhlükəsizliyinin təmin olunmasında Azərbaycanın mühüm roluna toxunan dövlətimizin başçısı ölkəmizin təşəbbüskarı və iştirakçısı olduğu layihələrdə Xorvatiyanın da iştirak edə biləcəyini diqqətə çatdırdı. Avropa İttifaqı ilə əlaqələrdən danışan prezident Ilham Əliyev bildirdi ki, Azərbaycan Avropa Komissiyası ilə fəal əməkdaşlıq edir. Azərbaycan prezidenti iki tərəfli əlaqələrimizin həm də Avropa İttifaqı-Azərbaycan əlaqələrinin möhkəmləndirilməsi baxımından əhəmiyyətli vurğuladı. Dövlətimizin başçısı Azərbaycanın Avropa İttifaqı ilə siyasi dialoq, təhlükəsizlik, texnologiyalar, enerji, multikulturalizm və digər sahələrdə əməkdaşlığın genişləndirilməsi niyyətində olduğunu dedi. Söhbət zamanı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli məsələsinə toxunuldu. Xorvatiya prezidenti münaqişənin həllində Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiklərini bir daha vurğuladı.